Şabran rayonunda bədbəx hadisə baş verib. Hadisə şəhərin Məhəmməd Əsadov küçəsində qeydə alınıb. Belə ki, daş hasarın aşması nəticəsində bir nəfər azyaşlı dünyasını dəyişib, iki nəfər isə xəsarət alıb. Hadisə şahidlərinin bildirdiyinə görə azyaşlılar bu ərazidə futbol oynayıb. Bir qədər oynadıqdan sonra dincilərini almaq üçün hasarın dibində əyləşiblər. Elə bu zaman güclü küləyin təsirindən hasar aşıb və azyaşlılar hasarın altında qalıb. Hadisə nəticəsində 10 yaşlı Məmmədov Fəqan Ruslanoğlu xəstəxanaya aparlarkən yoldaca dünyasını dəyişib. Məmmədov Pənah Zaharoğlu və Quliyev İlkin Mahiroğlu isə müxtəlif bədən xəsarətləri alıb. Şabran rayon mərkəzi xəstəxanasından verilən məlumata görə yaralılara ilkin tibbi yardım göstərildikdən sonra vəziyyətləri qənaətbəxş hesab edilərək evə buraxılıblar. Qeyd edək ki, bugün Şabran rayonu ərazisində küləkli hava müşahidə edilib. Hasarın aşması güclü küləklə əlaqələndirilir. Uşaqlar burada futbol oynayırdı. Oynayıblar, qışqırığa geldim ki, öldü söhbətini işitdim, evden cumdum, ev yaxındı bizə. Yürüdüm, geldim, dediler qalıb daşın altında. Kubikləri araladım, uşağı götürdüm, 5 metre, 2 metre geldim, dalın gələ bilmədim. Daha ondan sonra kim apardı, kim neynədi, xəbərim olmadı. Külək aşıdım, küləkdən olur, küləkdən aşıb. Uşaqlar tutub ki, oynayırlar uşaq eləndə. Külək idi, dəhşət külək idi, küləkdən aşıdım. Zabor külək aşıdım. Hazırda faktla bağlı Şabran rayon prokurorluğunda araşdırma aparılır.